Rəhman və Rəhim olan, bağışlayan Allahın adı ilə. Salam, dəyərli televiziya tamaşaçıları, eləcə də Space Radiosu vasitəsilə bizi dinləyən vəfalı inam sevərlər. Müqəddəs Ramazan ayında xoş gördük hər birinizi. İlahi təslimiyyətimlə, hər birinizə qəlbimdən gələn ən səmimi dualarımla Allah Taala bayramımızın mübarək olmasını, Allahdan bayramımızın mübarək olmasını təvəqqə edirəm. Rəbbimiz müqəddəs Ramazan ayının gəlişini xalqımızın, dövlətimizin rifahına, sosial, iqtisadi, mənəvi dirçəlişinə, eləcə də işğal altında olan Qarabağ torpaqlarımızın tezliklə azadlığına mübarək səbəb qərar versin. Əziz və vəfalı dostlar, inamsevərlər, bugünkü qonağım hamımızın sevimlisi, sizlərin israrla bayram günü canlı efirdə görmək istədiyiniz Azərbaycan İlahiyyət İnstitutunun müəllimi, ilahiyyatçı alim Elvisal Məmmədov olacaq. Ancaq yenə də müqəddəs və mübarək bayramda söz Quran ayının bayramında söz Quranın olsun. Söz Quranın olsun ki, Quranın şəfayəti vətənimizin, dövlətimizin üzərindən heç zaman əksik olmasın. Heydər Məscidinin imam mavini öz bəlağətli, gözəl Quran avazı ilə yüz minlərin qəlbini fəth edən Hacı Rıza Rızayev qardaşımı dəvət edirəm. Rıza müəllim, buyurun. Xoş gördük, salam. İnşallah yaxşısınız. Allah razı olsun. Buyurun, bugün bayram günü daha çox haqq sahibləri var. O haqq sahibləri var ki, onlar xalqın, dövlətin üzərində və bu dövlətin, xalqın, vətənin varlığı uğrunda canlarını fəda etdilər. Müqəddəs və mübarək bir yola niyyət etdilər, şəhadət kəfəninə büründülər və şəhid oldular. Bugünkü bayram günündə onları anmaq bir iman məsələsidir, bir eytiqat məsələsidir. Biz də bayram günündə bütün şəhidlərimizin əziz ruhuna ehsan olsun deyə yenə də müqəddəs kitabımız olan Quran-ı Kərimdən surənin oxunmasını çox istədik və şükürlər olsun dövlətimizin bizə yaratdığı şəraitlə Space televiziyasının rəhbərliyindən Allah razı olsun ki, bu bir ay boyunca canlı efirdə olduq. Şəxsən mən Vaqif Mustafayevə ayrıca təşəkkür edirəm ki, yenə də bizə Ramazan boyunca hər gün canlı efir ayırdı. Bax, budur mənəvi dəyərlərimizə təəssübkeşlik etmək, Azərbaycan dövlətinin təəssübkeşliyindən bəhrələnmək və xalqın mənafiyinə xidmət. Buyurun. Allah razı olsun. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم وسيق الذين اتقوا ربهم إلى الجنة زمرا حتى إذا جاءوها وفتحت أبوابها وفتحت أبوابها وقال لهم خزنتها سلام عليكم طبتم فادخلوها خالدين وسيق الذين اتقوا ربهم إلى الجنة زمرا حتى إذا جاءوها وفتحت
فتحت أبوابها وقال لهم خزنتها سلام عليكم وقال لهم خزنتها سلام عليكم طبتم فادخلوها خالدين صدق الله العلي العظيم. Qardaşım, çox təşəkkür edirəm bu Ramazanda hər gün canlı efirimizdə bütün şəhidlərimizi Qurani Kərimlə sizin gözəl mübarək avazınızla andıq və bu gündə bayram günündə üzərimizdə hamıdan daha çox haqqı olan haqq sahibləri olan müqəddəs şəhidlərimizin və qazi olub bu dünyadan köçmüş şəhidlərimizi rəhmət və dualarımızla anaraq onların əziz ruhuna ehsan edirik. Doğmalarına Rəbbimizdən səbir və güc diləyirik. Quran sahibi dövlətimizin gücünə güc versin, ordumuzun gücünə güc versin. İnşallah növbəti Ramazanlarda Şuşamızdan, Laçınımızdan və digər işğal altında olan torpaqlarımızdan mənim birinci niyyətim Şuşamızın fəthi və Şuşamızın Gövhər Ağa məscidindən Space televiziyasının mübarək səbəbi ilə inam verilişinin canlı yayımıdır. Ali Baş Komandanımızın rəhbərliyi ilə bu həsrət olmayacaq. Bu, inşallah doğruya və dürüstə dayanaraq bir ilahi inancımdan dayanır. Belə bir dua etmək istəyirəm ki, Allah onu bizə qismət etsin. Amin. Və inanıram ki, ekran başında bizi dinləyən, Space Radiosu vasitəsilə bizi dinləyən milyonlarla bu insanlarımız bu duaya mütləq amin deyəcək. Amin. Bəlkə də ərşə uzalacaq və Rəbbə çatacaq bir məqamdır. Amin deyək. Təşəkkür edirəm. İnşallah cümə günü saat 19:00-da sizinlə görüşmək dualarımla ayrılıram. Çox sağ olun. Allah sizin olsun. Əziz inam sevərlər, vəfalı inam dostları, Heydər Məscidinin imam mavini, gənc ilahiyyatçı qardaşımız Hacı Rıza Rızaevin bu gözəl Quran bəlağətindən sonra Azərbaycan İlahiyyat İnstitutunun müəllimi, gənc ilahiyyatçı alim, mənim özümün ayrıca böyük dəyər verdiyim və tanıdığım yüzlərlə inanslı Azərbaycan gənclərinin sevdiyi və fərəh hissi ilə hər zaman dinlədikləri Elvisal müəllimi, Elvisal Məmmədovu dəvət edirəm. Elvisal müəllim, buyurun. Elvisal, xoş gəldiniz. Xoş gördük. İnşallah yaxşısınız. Yaxşı. Bayramınız mübarək olsun. Şükürlər olsun Rəbbimizin sonsuz mərhəmətinə, lütfinə. Alqış ki, Rəbbimiz bizi Ramazanın bu bayramına çatdırdı və Allah dövlətimizdən, Space televiziyasının rəhbərliyindən bir daha razı olsun ki, biz də mənəvi dəyərimizin bir parçasına çevrilən Ramazanın fəzilətlərini bu bir ay boyunca sizli və digər dəyərli ilahiyyatçılarımızla bərabər xalqımıza çatdıra bildik və İslamın doğru həqiqətlərini inanıram ki, Ramazanla bağlı çatdırmaqda böyük fədakarlıqlar göstərə bildik. Mən düşünürəm, bir komanda olaraq, inam komandası adına mən söyləyirəm. Ramazan bayramı, buyurun. Əz qardaşım, bayramda səsləndirdiyiniz o xoş sözlərə görə çox sağ olun. Bu qəlbdə inanın ki, sizə də qarşı eyni his vardır. Allah razı olsun. Allah sizdən o xoş etimada, xoş gümana görə razı qalsın. Cümlə. Mən də fürsətdən istifadə edib hər şeydən əvvəl xalqımızı, dövlətimizi, inam komandasını, bizə bu imkanı yaradan hər bir aidiyyatı, orqanı, şəxsləri Ramazan bayramı münasibəti ilə təbrik edirəm. Qoy uca Allah etdiyimiz bütün ibadətləri, tutduğumuz orucları qəbul eləsin. Efsan mənim, dönə-dönə üzr istəyirəm. Çox gözəl dua ilə başlayırdınız. Amma televiziyanın özünün də qaydaları olduğu üçün prodüser qardaşımız Nizad işarə verir. Reklam zamanıdır. Ona görə çox-çox üzr istəyirəm. Siz 30 gün oruc olmuşsunuz. Bəlkə də günah edirəm. Amma bu qaydalara tabi olmağa... Bu heç, bəli, əlbəttə. Təşəkkür edirəm. Buyurun. Hal-hazırda reklam fasiləsinə ayrılırıq. Az sonra davam edəcəyik. أشهد أن لا إله إلا الله
Bəli, xanım redaktor. Reklamlar bitdi, verilişimiz davam edir. Nəzərinizə çatdırım ki, verilişimizin baş sponsoru Cənnət qalbasalarıdır. Ekoloji təmizlik, qətri məhsulları qidamıza əlavə etməyin çox böyük önəmi var. Gigiyenik tələblərə uyğun, beynəlxalq standartlara cavab verən, əvəz olunmaz zadə ilə sizlərə təqdim olunan Cənnət qalbasa vəsaitləri yüksək keyfiyyətli ət məhsullarından istehsal olunur. Müxtəlif çeşid hazırlanan qalbasa vəsaitləri ət məhsulları sektorunda yüksək qiymətləndirilərək həm dadı, həm də keyfiyyəti ilə istehlakçılar tərəfindən nümunəvi məhsul adını qazanıb. Cənnət qalbasa vəsaitləri sağlam gələcəyimiz naminə məsuliyyəti dərindən dərk edir və ailənizin bütün üzvlərinə əminliklə tövsiyə olunur. Dadına, keyfiyyətinə əmin olacağınız məhsul Cənnət qalbasa vəsaitləridir. Təşəkkür edirik verilişimizin baş sponsoru olan Cənnət qalbasa və səslərinə. Həmçinin verilişimizə göstərdiyi təşkilatı dəstəyə görə assabah.com saytına da öz təşəkkürümüzü bildiririk. Təşəkkür edirəm xanım redaktor. Mən də assabah.com saytının dəyərli rəhbəri Aqil müəllimə və onun dəyərli komandasına salam və dualarımı göndərirəm. Ölkəmizdə və xaricdə beynəlxalq operativ xəbərləri daimi yaydıqlarına görə xüsusi olaraq verilişimizə verdikləri informasiya dəstəyinə görə Allahdan onlara güc və qüvvət diləyirəm. Ramazan ayı boyunca, eləcə də uzun illərdir verilişimizə şəriksiz baş sponsorluq etdiklərinə görə Cənnətin dəyərli rəhbərliyinə, Anar müəllim başda olmaqla, inanclı dövlətinə, bayrağına bağlı komandasına Allahdan sağlamlıq, bol ruzi təvəqqə edirəm. Ayrıca Ramazan ayı ərəfəsində, karantin dövründə, yüzlərlə az təminatlı ailələrə, eləcə də şəhid və qazi ailələrinə göstərdiyi ərzaq yardımlarına görə onlara minnətdarlığımı bildirirəm. Rəbbimizdən diləyirəm ki, Allah onların halal ruzilərini çoxaltsın, vətənimizin, dövlətimizin daxilində həyata keçirilən sosial yardımlaşma işində həmişə öndə olsunlar və Ramazan boyunca da hər gün mən ailəcə Cənnətin halal məhsullarından istifadə etdim. Cənnət inananların seçimidir. Öz ilahi ehtiqadımla Cənnətin bütün məhsullarına zəmanət vermişəm. Buyurun, xanım redaktor. Çox sağ olun. Keçid alaq tamaşaçı suallarına. Artıq ilk buyurun. Tamaşaçımız telefon xətində olmalıdır. Eşidək sualına. Buyurun. Buyurun. Sual verməyəcəyiniz ki, bu Ramazan bayramında dillər qəbristə getmək günahdır. Yəni, hər dəfənin günahdır, yoxsa günah deyil. Təşəkkür edirəm. Mən şəxsən bura doğmalarımızın qəbrini və ondan da öncə 3 gündür ki, öz ailəmlə bərabər, Elvisan müəllim, müqəddəs şəhidlərimizin qəbrini ziyarət edirəm. Mübarək məzarlarını ziyarət edirəm. Buyurun. Xeyr, bayram günlərində qəbirləri ziyarət etmək, qəbirlərə baş çəkmək, oradakı vəfat etmiş insanlara Allahdan bağışlama diləmək günah deyildir. Bəyənilən bir əməldir. Bəyənilən bir əməldir. Ümumiyyətlə, bayram elə bir günlərə təsadüf edir ki, orada daha çox onu bayram ababası olaraq keçirmək lazımdır. Bir daha qeyd edirəm ki, bəzən elə olur ki, bizim qədir bilən xalqımız məhz qəbir ziyarətini bayram günlərinə saxlayır. Yəni, məlumları olsun ki, dində belə bir qayda yoxdur. Hökum yoxdur, bəli. Qəbirləri ziyarət edə bilərlər, eləcə də bayram günlərdə bundan istisna deyildir. Lakin bayram günləri qəbir üstünə getmək lazımdır, vacibdir. Getməsən günah olar və yaxud getsən günah olar. Bu kimi qaydalar, hökmlər İslam dinində mövcud deyil. Mövcud deyil və Azərbaycan xalqının milli kimliyində formalaşmış bir ənənə halını alıb. Bəli. Mən həmişə xatırlayıram ki, bayramdan ya bir gün ya da sonra, bayramın səhəri, böyüklərimiz doğmalarımızın qəbrini ziyarət etməyi bizlər üçün tövsiyə edərdilər və bizi də alışdırmaq üçün bu ənəniyə ora aparardılar. Bəli, rayonundan asılı olmayaraq bütün, bilirəm, bütün Azərbaycanda bu ənənə mövcuddur. Bütün bölgələrdə düşünürəm, mübarək bir ənənədir və bugün biz hətta İnamın Facebook səhifəsində də mənim adıma bir çağırış yazıldı ki, bayram günlərində, bugün, sabah, indi başqa zamanlar gedilir, amma xüsusi olaraq bu bayramı bizə yaşadan haqq sahibləri var. Bu bayramı bizə yaşadan Azərbaycanın müstəqilliyi uğrunda canlı fəda etmiş Allahın vacib buyurduğu mübarək bir yolda vətənin, dövlətin müdafiəsi uğrunda canlı fəda etmiş qəhrəman ordumuzun, qəhrəman zabit və əsgərləri var ki, onlar vətən adına canlarını fəda ediblər, nəzir deyiblər bu vətən adına və şəhadət kəfəninə bürünüblər. Onların qəbirlərini ziyarət etmək elə onların ruhları qarşısında bir vəfa borcudur. Allah sizdən razı olsun, təşəkkür edirəm. Xanım redaktor.
Çox sağ olun. Moskva şəhərindən Zivər xanım adlı tamaşaçımız yazır ki, bayramda fitrəni öz bacıma vermişəm, çox imkansızdır. Ancaq mənə deyirlər ki, bacına fitrə zəkatı vermək düzgün deyil, günahdır. Sizcə bu belədirmi? Təşəkkür edirəm Zivər adlı izləyicimiz, bacımız kimdirsə. Minnətdaram, mən bilirəm Moskvadan, digər xarici ölkələrdən Ramazan ayı boyunca bizim minlərlə soydaşlarımız izləyib, hətta dünən onlarla digər ölkələrdən mənə bayram təbriki etdilər, telefon açdılar və elələri var ki, çatdırıb telefonları aça bilmədiyim üçün haqlarını halal etsinlər, çox-çox üzr istəyirəm və bizə verdikləri dəyərə görə, bizi izlədiklərinə görə onlara Allahdan sağlam, can, bol ruzu və bərəkət diləyirəm və bilirəm ki, vətəninə, dövlətinə, bayrağına sevdalı qürbət ellərdə bizim soydaşlarımız var, tələbələrimiz var. Allahdan onlara güc və qüvvət diləyirəm. Buyurun. Əgər o bacı digər bacının himayəsində yaşamırsa, ayrıca ailəsi varsa, buna baxmayaraq imkansızdırsa, ona fitrə zəkatının verilməsində heç bir günah, nə də qəbahət yoxdur. Yox, əgər imkanlı bacının himayəsində eyni ailə daxilində yaşayırsa, yaxşı olar ki, o imkanlı bacı onsuz da o ailəsində olanlara imkanı yetdiyi üçün baxır, onların qeydinə qalır. Bu vaxt fitrə zəkatının ailədən kənar imkansız şəxsə verilməsi doğru olardı. Lakin mən o sözün kontekstindən elə başa düşürəm ki, onun bacısı bunun himayəsində yaşamır. İmkansızdır. Eyni zamanda o imkansızdır. Bəli, himayədə yaşamayan, eyni ailə daxilində yaşamayan bacıya, istər bu qardaş ola bilər, bacı ola bilər, qohum, yaxın və uzaq qohumlar ola bilər, onlara fitrə zəkatının verilməsində heç bir qəbahət yoxdur. Allah razı olsun. Allah təala bütün xalqımızın fitrə və zəkatlarını qəbul etsin və növbəti Ramazana verilən bu fitrə və zəkatları mübarək səbəb qərar versin. Amin. Belə bir dua uyğundurmu? Çox yaxşı. Təşəkkür edirəm. Xanım redaktor. Çox sağ olun. Yenə telefon xəttində tamaşaçımız var. Eşidək sualını. Buyurun. Eşidirik sizi. Buyurun. Salam. Mən də xəstəyəm. Əvvəllər namaz qılırdım. Bəli. Əvvəllərdən sonra namazımı qıla bilmədim. Bu mənə günah deyil, bilməyə deyirəm. Allah şəfa versin. Mən xüsusi olaraq bayramda edilən duaların qəbul olacağına çox inanıram və etiqat göstərirəm. İstəyirəm siz də, bir dua edəsiniz. Allah şəfasını versin. Çoxlu xəstələrimiz var. Bu xəstəmizin timsalında koronavirustan əziyyət çəkənlər var. Allah onların hər birinə şəfa versin. Amin. Və bu arada xüsusi olaraq mən fədakar həkimlərimizə təşəkkür edirəm. Layiqincə apardıqları mücadiləyə görə və Azərbaycanda karantin dövründə fədakarlıq göstərdilər Azərbaycan polisi. Mən onlara da bir təşəkkür borcu sanırım mənim var. Buyurun. Namaz ibadətlərin şahıdır desəm yanılmaram. Məhz insanın müsəlmançılığını, müminliyini namaz müəyyənləşdirir. Peyğəmbər əleyhissalatu vesselam namaz mənim gözümün nurudur deyirdi. Namaz dinin dayağıdır. İslam dini asanlaşdırma dinidir, yüngülləşdirmə dinidir. Bizim dinimizdə hökmlər elə təsis edilib ki, o heç kəsi çətinliyə salmır. Ona görə xəstə olduğumuz zaman istər yummaq, yəni dəstəmaz almaq məsələsində, qüsül almaq məsələsində yüngülləşdirici qaydalar vardır. Bununla yanaşı xəstələndiyimizdə, əgər əylə bilmiriksə, səcdəyə gedə bilmiriksə, oturaraq, uzanaraq namaz qılma formaları vardır. Əsas budur ki, bəndənin Allahla əlaqəsi, gündəlik 5 vaxt əlaqəsi kəsilməsin. Mən elə başa düşürəm ki, görünür bizim bacımıza bu barədə məlumat verməyiblər. Marifləməyib bu məsələdə. Bəli, bu məsələdə onun görünür... İnformasiyası yoxdur. Bəli. Olmuyor. Ona görə də heç narahat olmasın, əgər dəstəmaz almaq çətindirsə, onun xəstəliyini şiddətləndirirsə, bildiyimiz o təyəmmüm üsulu ilə, yəni torpaq vasitəsi ilə, təmiz pak toz vasitəsi ilə təmizlənmədən istifadə edə bilər. Əylə bilmirsə, qalxa bilmirsə, oturaraq namaz qıla bilər. Oturaraq namaz qılmaq çətindirsə, uzanaraq namaz qıla bilər. Uzanaraq əgər əllərini hərəkət elətdirə bilmirsə, gözləri ilə belə işarə etməklə Rəbbinin o borcunu ödəyə bilər. Yəfsan mənim, o qədər bilirəm, çoxlu zəkələr var, o qədər gözəl bir izah verdiniz ki, mən indi bilirəm, küçədə mən getdikdə niyə seyidim, dünən, iki gün öncə Elvisal müəllim efirdə yoxdur. Hətta xaricdən belə zəng getdikdə soruşurlar ki, Elvisal müəllim niyə iştirak etmir. Bax, sizə bir söz söyləyim. Siz insanların mənəvi dirçəlişi üçün bir ziyalı olaraq, İlahiyyat İnstitutunun müəllimi olaraq,
akademiyanın əməkdaşı olaraq çox gözəl bir şəkildə izah edirsiniz. Amma bəzən insanlarımız bizdən özlərinə uyğun bir cavab da gözləyirlər. Məsələn, dostlarımız var, sağlamdılar, oruz tutmurlar. Deyir ki, Seyidcan, bilirsən də, Seyidcan ol, mən onsuz da bütün günü xeyir işlərlə məşğulam. Qardaşım, çox gözəl deyirəm, amma orucu da tutsan daha gözəl olar. Amma bəzən biz İslamın gətirdiyi qaydaları, dinimizin hökmlərini, Quran-ı Kərimdə Allahın buyurduqlarını olduğu kimi söyləməyə borçlu olduğumuza görə o cür insanlara da bir işarə olaraq, bir mesaj olaraq bildirmək istəyirəm ki, dəyərli Elvisal müəllim, Quranın hökmlərinə və dinimizin prinsiplərinə dayanaraq sizə cavab verir. Buyurun, xanım redaktor. Çox sağ olun. Artıq bizə ayrılan zaman bitdi, sağolaşma vaxtıdır. Allah razı olsun, xanım redaktor. Allah İnam komandasını qorusun və İnam komandasının bütün heyətinə mən təşəkkür edirəm. Ramazan ayı boyunca, hətta oruslu olan komandamızın üzvlərinə ayrıca, ayrı seçkilik olmadan, ayrıca təşəkkür edirəm ki, oruslu nəfəslə, oruslu ağızla, oruslu könüllə fədakarlıqlar göstərdilər. Allah hər birinizdən razı olsun. Allah Vaqif Mustafayevdən, Space Televiziyasının rəhbərindən razı olsun. Çünki bu Ramazanda mən hər zaman deyirəm, ölkəmizdə milli, mənəvi, mədəni irsimizin həqiqi təsifkeşi Azərbaycan dövlətidir. Azərbaycan dövlət başçısı İlham Əliyev cənabları şəxsən özüdür. Amma birileri hər zaman bunu deyər, amma cənab prezidentin bu çağırışlarından lazımınca istifadə etməzlər. Amma Vaqif Mustafayev cənabları artıq 4-cü ildir ki, xanım redaktor səhv etmirəmsə, biz hər Ramazanda canlı efirdə bax o çağırışa rəyyət edirik. Ölkəmizdə milli mənəvi dəyərlərimizin bir parçasına çevrilən, xalqımızın milli və dini kimliyinin vəhdətinə çevrilən Ramazan fəzilətlərini, Ramazan dəyərlərini hər zaman canlı efirdə insanlarımıza xitab edə bilmişik. Ona görə Space Televiziyasının rəhbərliyinə də ayrıca təşəkkür edirəm. Dəyərli Elvisal müəllim, haqq sahiblərinə doğru olanı söyləməyi borçlu sayıram. Sizə də təşəkkür edirəm. Siz artıq İnam komandasının həm də bir üzvüsünüz. Gəlirsiniz öz nurunuzla, elmi, imanlı və təqvanızla Ramazanın doğru fəzilətlərini insanlarımıza çatdırmaqda bizə dəstək oldunuz. Allah hər zaman sizinlə olsun. Bayramınız mübarək olsun. Təşəkkür edirəm. Allah razı olsun. Əziz və vəfalı inamsevərlər, sonuna qədər bizi izləyən və Space Radiomuz vasitəsilə dinləyən dostlarımız, Allah Taala hər birinizdən razı olsun. Aləmləri nizamla idarə edən, yoxdan var edən, mübarək və müqəddəs Ramazan ayında müqəddəs kitabımız olan Quran-ı Kərimi nazil edib, bizə doğrunu, düzgünü anladan, halalı, haramı ayrıt etməyə kitab göndərən böyük Rəbbimiz, sonsuz mərhəmətinə, rəhmətinə alqış olsun. Şükürlər olsun bizləri Ramazana yetirən Rəbbimizə. Bu Ramazanda edilən dualar hörmətinə Allah-u Teala Rəbbimiz yoxdan var edən gücü ilə bu bayramı xalqımızın, dövlətimizin rifahına, iqtisadi, mənəvi dirçəlişinə, eləcə də torpaqlarımızın işğaldan azadlığına mübarək səbəb qərar versin. Əziz dostlar, vəfalı inamsevərlər, bu ayda oruç tutan, namaz qılan bütün soydaşlarımızı canı könüldən dualarımla təbrik edirəm. Namaz qılmayıb, oruç tutmayıb, ancaq bu ayda xeyir və savab əməllərdə yarışan soydaşlarımıza Allahdan halal, bol ruzi təvəqq edirəm. Vəfalı inamsevərlər, dəyərli dinləyicilərimiz və izləyicilərimiz, inşallah cümə günü saat 19:00-da sizlərlə sevilən Space Televiziyasında inananların, sevənlərin proqramında, inamda görüşmək dualarımla ayrılıram. Allaha əmanət olun. Uca və əziz Rəbbimiz, canımız, can Azərbaycanımızı qorusun.